Hərbi xidmətdən yayınmaların qarşısı necə alınacaq? Bu sahədə hansı yeniliklər gözlənilir? İrəliyən dəqiqələrdə bu və digər xəbərlər barədə daha ətraflı məlumatda olacaqsınız. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Günün yekun xəbər buraxılışını Jailə Ədilovanın təqdimatında izləyirsiniz. Anonslarımıza diqqət edək, daha sonra təfsilatı ilə. Mustafa Kemal Atatürk 2023 Birgə Taktiki Təliminin növbəti mərhələsi icra edildi. Müdafiə Naziri görüntüləri paylaşdı. İsrail quru əməliyyatına niyə başlamır? Təl-Əvivi Həmas qarşısında zəif edən səbəblər nələrdir? Gəncədə sərnişin avtobusu 15 metrlik dəriyə aşdı. 9 nəfər xəstəxanalara təxliyə edildi. İndi isə daha ətraflı təqdim edirik. Mustafa Kemal Atatürk 2023 Birgə Taktiki Təliminin növbəti mərhələsi icra edilib. Müdafiə Nazirliyi bununla bağlı görüntülər paylaşıb. Bakı, Naxçıvan və işğaldan azad olunmuş ərazilər də daxil olmaqdan ölkəmizin müxtəlif istiqamətlərində keçirilən Mustafa Kemal Atatürk 2023 Birgə Taktiki Təlimi davam edir. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Azərbaycan ordusunun quru qoşunları, əlahiddə ümum qoşun ordusu, hərbi hava qüvvələri, raket və artilleriya qoşunları, mühəndis qoşunları, xüsusi təyinatlı qüvvələr, eləcə də hərbi dəniz qüvvələrinin, xüsusi təyinatlılarının və Türkiyə silahlı qüvvələrinin müvafiq qoşun növü mənsublarının iştirakı ilə keçirilən birgə təlimin növbəti mərhələsi icra edilib. Plana uyğun olaraq şərti düşmən hədəflərinin dəqiq atəş zərbələri ilə məhv edilməsi, eləcə də əməliyyat rayonunun dərinliyindəki diversiya qrupunun zərərsizləşdirilməsi və girovların azad edilməsi üzrə tapşırıqlar uğurla yerinə yetirilib. Hər iki qardaş ölkənin təlimə cəlb edilən hərbi qulluqçuları qarşıya qoyulan bütün tapşırıqların icrasında xüsusi peşəkarlıq nümayiş etdiriblər. İsrail-Həmas qarşı durması davam etdikcə, rəsmi Təl-Əviv hər gün quru əməliyyatlarına başlayacağı ilə bağlı yeni açıqlamalar və vədlər verir. Ancaq ortada nəticə yoxdur. Hələ də Qəzaya tanklarla daxil olmağa ehtiyat edən İsrailin nədən çəkindiyi bəlli deyil. Əməkdaşımız Nərmin Əmirli bir neçə səbəb araşdırıb, müharibənin güclü tərəfinin bir anda necə gücsüz vəziyyətə düşə biləcəyinə dair məlumatları bir araya gətirib. Həftələrdə davam edən müharibə fonunda İsrail Həması məhv etmək üçün Qəzaya girməyə hazır olduğuna dair anons verir. Ehtiyatda olan 300 mindən çox əskərini də bir araya toplayan Təl-Əviv quru əməliyyatlarına başlamaqda yubanır. Belə olan halda ortaya suallar çıxır. İsrail Həmasdan çəkinir. Səbəblər çoxdur. Bunlardan bir neçəsini analiz etməyə çalışacağıq. Əvvəla başlayaq Həmasın Qəzzaya apardığı girovlardan. Aralarında müxtəlif ölkələrin vətəndaşlarının olduğu girovların azad olunması uğrunda mübarizə davam edir. Ölkələr də öz növbəsində İsrailə təzyiq edirlər ki, quru əməliyyatına başlamasın, çünki onların vətəndaşları Həmasın əlindədir. Elə baş nazir Benyamin Netanyahu da Qəzzaya hücum əmrini verməyə tələsmir. Digər bir məsələ İsrailin Müdafiə Naziri Yoav Qalant quru əməliyyatlarının 3 mərhələdən ibarət olacağını bildirib. Plana görə ilk mərhələdə Həması yox edəcəklər. Ardınca bölgəyə nəzarəti ələ keçirib münaqişələri azaldacaqlar. Daha sonra isə Qəzzada yeni bir müdafiə çətiri quracaqlar ki, bu da İsraillilərin daha təhlükəsiz yaşamasına töhfə verəcək. Oktyabrın 7-sindən bəri quru əməliyyatlarına başlayacağını bildirən İsrail indi detallı açıqlamalar verərək gündəmi zəbt etməklə məşğuldur. Buna başqa bir misal İsrailin hava şəraitini bəhanə gətirməsidir. Çəkilən və yayılan görüntülərdə havanın kifayət qədər açıq və mülayim olduğu görünsə də, İsrail tərəfi günlərdir havanın əməliyyatlar üçün əlverişsiz olduğunu deyir. İsrail demək olar ki, bütün qərb dövlətlərindən yardım əldə edir. Diplomatik dəstək isə ən pik səviyyədədir. Bununla paralel oktyabrın 7-sindən bəri bu ölkəyə 45 təyyarə ilə 1000 ton silah sursat daşınıb. Ancaq Təl-Əviv quru əməliyyatlarına başlamır, çünki nə ilə qarşılaşacağından əmin deyil.
Onlardan biri tunellerdir. Qəzzada onlarla, bəlkə də yüzlərlə tunellərdən ibarət bir şəbəkə var ki, İsrail əməliyyatlara başlayacağı andan etibarən bu tunellərdən zərbələr almağa başlayacaq. Hücuma keçməzdən əvvəl o tunellər barədə kəşfiyyat məlumatları əldə etməyən İsrail, Həmasdan heç bir informasiyanın sızmadığını gördüyü üçün əhatəsini genişləndirməyə, Qəzza zolağında onun nəyin gözlədiyinə əmin olmağa çalışır. Başqa bir məsələ isə İsrailin hücuma başlayacağı bölgənin sıx yaşayış yerlərindən ibarət olması, infrastrukturu bilməməsi və ən əsası da Həmasın hazırlamış olduğu sürprizlərlə qarşılaşmaq ehtimalıdır. Eyni zamanda İsrail Həmasın əlindəki silahlardan xəbərsizdir. Məlumatlarda Həmasın tank əleyhinə raketli kompleks Javelinə sahib olduğu deyilir. Əgər belədirsə, İsrail mübarizənin asan olmayacağının fərqindədir. Çünki 2-ci Qarabağ və Rusiya-Ukrayna müharibələri göstərdi ki, müasir dövrün müharibəsində tankların rolu heç də yetərli deyil və bu texnika asanlıqla hədəfə çevrilə bilir. Son olaraq kiçik amma vacib bir detal, İran və onun qırmızı xətti. Son günlər İran Qəzzanın işğalının cavabsız qalmayacağına dair İsraili ciddi xəbərdarlıqlar edib və bunu özünün qırmızı xətti adlandırıb. Yaxın şərqdəki bir sıra silahlı qruplara maliyyə, silah və hərbi texnika yardımı edən təlimlər keçən İran bu qrupların ən güclüsünün Hizbullah olduğunu bilir. İsrail Qəzzanı işğal edərsə, Hizbullahın şimal sərhədində yeni cəbhə açılar və Təl-Əviv eyni anda iki cəbhədə vuruşmağa məcbur qalar. Qısacası, diplomatik dəstəyinə, silahlarına və ordu gücünə baxmayaraq, İsrail Həmas qarşısında ehtiyat etməyə məcburdur. Buraxılışımız davam edir. Hərbi xidmətdən yayınmaq üçün özlərinə tanış biliş tapıb, saxta sənəd düzəldən, bununla da dırnaqarası əskərliyə yararsız olan şəxslərlə bağlı illər uzun işitmişik. Belə neqativ halların sayı az olsa da var. Müvafiq qurumların həyata keçirdiyi istintaq tədbirləri və aşkarlanan faktlar belə demək imkan verir. Odur ki, bu sahədə islahatlara başlanılıb. Bəs vəziyyətin düzəldilməsi üçün hansı addımların atılması gözlənilir və bu nə dərəcədə effektiv olacaq, təqdim edəcəyimiz sıradakı sujetdən biləcəksiniz. Hərbi xidmətə yararlı şəxslərin hərbi xidmətə çağırılmadığını görürdük. Amma bəzən də yararsız şəxslərin kimlərinsə yerinə hərbi xidmətə çağırılması nəzərdə tutulurdu. Hər iki hal negativ hal sayılırdı. Qeyd olunan negativ halların qarşısının alınması üçün Milli Məclisdə hərbi vəzifə və hərbi xidmət haqqında qanuna dəyişiklik təklif edilib. Dəyişikliyə əsasən, çağırışçılar bundan sonra iki dəfə tibbi müayinədən keçəcəklər. Halbuki, indiyə qədər müddətli həqiqi hərbi xidmətə çağırılan vətəndaşların tibbi müayinəsi bir dəfə aparılırdı. Bəs bu nəyi dəyişəcək və effekt verəcəkmi? Şəffaflığın artırılması üçün edilir. Çünki bir sıra hallarda hərbi çağırış komissiyalarının tabeliyində olan tibbi müayinə qrupu yaxud da qurumu tabiçiliyə görə müəyyən qərarları müstəqil qəbul etmə imkanına sahib deyildi. İndi isə artıq bir-birinə tabi olmayan qurumların bu məsələni müəyyən eləməsi ona imkan yaradır ki, kimsə əmrlə hansısa bir deyək ki, yararsız şəxsin yararlı adına hərbi qulluğa çağırılmasına imkan verməyəcəkdir. Hərbi həkimlər də bu qənaətdədirlər ki, hərbi çağırışçılar üçün tibbi müayinənin bir dəfə aparılması düzgün diaqnozun qoyulması üçün kifayət eləmir. Hərbi xidmətə çağırılan vətəndaşlara düzgün diaqnoz qoyulmasa və həmin şəxs hərbi xidmətə göndərildikdə hərbi xidmətin xüsusiyyətindən asılı olaraq şikayətləri başlayacaq və növbəti qurumun hərbi həkim komissiyasında şahadətləndirilən zaman onun hərbi xidmətə yararsız olduğu müəyyən ediləcək. Qeyd eləyək ki, Prezident İlham Əliyevin 6 sentyabr 2023-cü il fərmanına əsasən müddətli həqiqi hərbi xidmətə çağırılan vətəndaşların yekun tibbi müayinəsini Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi həyata keçirəcək.
2024-cü ilin iyul ayının birindən çağırışçılar əvvəllər olduğu kimi ilkin olaraq rayon, şəhər, şəhərdə rayon çağırış komissiyalarındakı hərbi həkim komissiyalarından keçəcəklər. Əgər sağlamlıqla bağlı hər hansı hal aşkar olunarsa, Nazirliyin nəzdində olan mərkəzə yönləndiriləcəklər və həmin hal üzrə yekun qərar Nazirlik tərəfindən veriləcək. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin şöbə rəisi Pərviz Sədrəddinov onu da bildirib ki, bu yenilik hərbi çağırışçılar müəyyən yaşa çatdıqdan sonra onlara əlillik dərəcəsinin verilməsi prosesinə də öz müsbət töhfəsini verəcək. Son illər dünyada, eləcə də Azərbaycanda yayılan təhdid formalarından biri də onlayn şantajdır. Texnologiyalar inkişaf etdikcə bu istiqamətdə də cürbəcür üsullar ortaya çıxır. Xəbəri olmayanlar isə asanlıqla cinayətkarların toruna düşür. Ancaq indi təqdim edəcəyimiz kiber cinayətkarlıq növündən xəbəriniz olsa da, olmasa da şantaj hədəfinə çevrilə bilərsiniz. Mövzunu ətraflı əməkdaşımız Ləman Abbaszadə davam etdirəcək, izləyək. İnformasiya texnologiyalarının dinamik inkişafı, virtuallığın adi hala çevrilməsi kiber cinayətlərin sayını çoxaldır. Növbəti kiber cinayət nümunəsini sizə təqdim edirik. İstənilən platforma üzərindən sizin güya başqası ilə yazışdığınıza dair aldadıcı görüntü yaratmaq mümkündür. Nəticələri bəzən faciəyə də yol açan bu proses isə çox sadədir. İnternet üzərindən saxta söhbət yaratmaq axtarışı edərək, qarşınıza çıxan linklər vasitəsilə istədiyiniz platformada, istənilən formada yazışma görüntüsü yarada bilərsiniz. Burada güya yazışdığınız şəxsin profil adını, şəklini, hətta mesajların vaxtını belə siz ayarlayırsınız. Açılan şablonlar üzrə iş tamamlandıqdan sonra yazışma o qədər inandırıcı alınır ki, onun saxta olduğunu sübut etmək belə çətinlik yaradır. Bəli, mümkündür o cür yazışma yaratmaq və bunun üçün xüsusi saytlar var ki, siz sadəcə adı qəbul edənin və göndərənin adını, hətta ekranda nələr yazılsın operator adı və digər şəkillər və s. nə qeyd etsin, o cür yazışma yaratmaq mümkün olur. Hətta buna oxşar olab deepfake termini var. Deepfake nəyinir? Adamın özünün biometrik şəklini tapırsınız, yəni adi şəkli biraz modifikasiya olmuş variantda və ya 3-4 şəkli yükləyib, İstənilən bir adamın adına hər hansı bir müraciət və s. də yaratmaq olur. Və bu son zamanlar ümumiyyətlə informasiya təhlükəsində ən aktual mövzulardan biri sayılır. Çünki bununla, yəni ki, hər hansı bir adamın adının yazışmanın və ya da ki, bu adamın bu məlumatı yaydığı barədə məlumat demək mümkündür. İnsanların adından saxta mesajlar hazırlayaraq şər böhtan atan şəxslər barədə qanunvericilik nə deyir? Əgər yazışmanı digər şəxsin adından yaratmaq olursa, həmin şəxsin belə xəbəri olmadan, burada heç bir qayda pozuntusu yoxdur. Amma onu, o yazışmanı yaradıb da həmin şəxsə qarşı əgər niyyətin, yəni təbii ki, şantaj məqsədi olarsa, artıq burada Cinayət Məcəlləsinin müvafiq maddəsinə uyğun olaraq həmin şəxs barədə Cinayət Məcəlləsinin qeyd etdiyim kimi əsası yaranır və təbii ki, artıq bu cinayət işi sayılır. Bir daha qeyd edirəm ki, burada əsas məqsəddir, niyyətdir. Əgər o funksiyadan istifadə edib vətəndaş tərəfindən o yazışmanı çıxarırlarsa, yaradırlarsa belə, hansın ki vətəndaşın özünün şəxsin xəbəri yoxdur, onu öz dələduzluq və yaxud da digər bir cinayət xarakterli əməldə istifadə olunursa, təbii ki, burada artıq həmin şəxs barədə məsuliyyət nəzərdə tutulub. Çirkin əməlləri ilə qara yaxan şəxslər unutmasın ki, bu və oxşar kiber cinayətlərin üstü mütləq açılır. Kimisə şantaj edib ləyaqətini alçaltmağa çalışarkən, öz şəxsiyyətinizi qurban verməyin. Gəncədə sərnişin avtobusu 15 metrlik dərəyə düşüb. Hadisə şəhərin Xanbağ ərazisində qeyd alınıb. Nəticədə xəsarət alanlar var. Nəşin olmayıb ki? Tələsmə, tələsmə qadaram. Gəncədə yol nəqliyyat hadisəsi baş verib. Sərnişin avtobusu yolun kənarındakı xəndəyə düşərək aşıb. Hadisə zamanı xəsarət alan şəxslərin bəzilərinin kimliyi məlum olub. Avtobus
Avtobus sərnişinlə dolu olsa da xoşbəxtlikdən onlar arasında ölüm faktı qeydə alınmayıb. Yaralananlar isə əraziyə cəlb edilmiş xilas ediciləri tərəfindən çuxurdan çıxarılıb və təcili tibbi yardım maşınları ilə ilkin yardım üçün xəstəxanaya təxliyə olunub. Xəsarət alan 6 nəfər akademik Zülfüqar Məmmədov adına xəstəxanaya, 2 nəfər Abbas Səhət adına xəstəxanaya, 1 nəfər isə uşaq xəstəxanasına təxliyə olunub. Saat 14:30 radələrində xəstəxanamıza 6 nəfər müxtəlif yaş qruplarında xəstələr müraciət etmişdi avtoqazı ilə. Onlara hamısına ilk tibbi yardım göstərilmiş, xəsarətləri əznik və sıyrıqlardan ibarət olmuşdur. Uşaqda sağ bud sümüyünün bud nahiyyəsinin əzniyi, 33-də 1-in əzniyi, xanımda baş nahiyyəsində yumuşaq toxumaların əzniyi və sağ qulaq seyvanının əzniyi. Belə xırda və gematoması, belə xırda travmaları. Belimdə problem. Bir anın içində. Yoxsa... Var idi adam, hə, xeyirlik var idi. Min şükürlər olsun ilə. Şoferin bitkəsi o sanata keçib ki, ölüm olmadı. Qeyd edək ki, sərnişin avtobusunun düşdüyü 15 metr dərinliyindəki xəndək şəhərin mərkəzində 10 ilə yaxındır ki, bina tikintisi üçün qazılsa da, ərazidə tikinti işləri aparılmayıb. Xəndəyin ətrafı müvəqqəti olaraq çəpərlənib. Hadisə ilə bağlı araşdırmalara başlanılıb. Dəyərli tamaşaçılarımız, bugünə olan sonuncu xəbər buraxılışını təqdim etdik. Diqqətiniz üçün minnətdarıq. Daim yenilənən xəbərləri isə Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləməyi unutmayın. Eyni zamanda qarşılaşdığınız maraqlı hadisələr və yaxud sizi narahat edən məsələlər varsa, qaynar xəttimiz günün 24 saatı ixtiyarınızdadır. Növbəti xəbər buraxılışlarımızda yenidən görüşmək və xoş xəbərlərin carçısı olmaq diləyi ilə sağ olun, sağlıqla qalın.